Yevlax rayonundakı 5 saylı tam orta məktəbdə riyaziyyat fənnindən açıq dərs keçirilib. Müəllimin yeni metodika ilə keçirdiyi dərs prosesini valideynlər və təhsil işçiləri izləyiblər. Şagirdlərin mövzunu necə qavramasını yoxlamaq məqsədi ilə onlara konkret misallar verilib. Şagirdlər verilən tapşırıqların öhdəsindən gəlməyə çalışıblar. Nəticələr qiymətləndirilib. Qeyd edək ki, belə açıq dərslərdə müəllimlərin peşəkarlıq səviyyəsi üzə çıxır. Şagirdlərin isə dərslərə fəallığı artır. Riyaziyyat fənnini tədris edən Sara Cavadova bildirir ki, bu cür dərslər şagirdlər tərəfindən maraqla qarşılanır və mənimsənilir. Bugünkü açıq dərsində mahiyyəti odur ki, ölkəmizdə neçə ildir ki, kurikulum tədris olunur. Bu kurikulumda mən keçən ildən məşğulam bu tədrisdən. Yəni istəyirəm ki, uşaqlarda ənənəvi dərslə yox, bu yeni dərslə uşaqlarda yaxşı fəallıq görünür və qiymətləndirmə həmişə dərsin sonunda aparılırdı. İndi amma dərslə aparılır qiymətləndirmə uşaqlarda və uşaqlarda yəni, yaradıcı qabiliyyət, özlərini daha sərbəst aparma qabiliyyəti daha yaxşı göstərir özünü.